verilişimizin artık birinci saatine kaydetmiştik ki qonağımız olacak ve qonağımızla birlikte məhz bugün peşə bayramlarını qeyd edən kənd təsərrüfatı işçilerinin həm fəaliyyətindən toxunacaq, danışacaq. Eyni zamanda aqrar sahədə görülən işlerden danışacaq. Aqrar sahədə kadr hazırlığına daha çox çalışacaq, üstünlük verək. Və bunun üçün artıq qonağımızı dəvət etmişik və studiyadadır. Elə isə təqdim edək. Qonağımız Azərbaycan Dövlət Aqrar Üniversitetinin Aqronomluq Fakültəsinin dekanı, 2010-cu ildə tərəqqi medalı ilə təltif olunmuş, 2016-cı ildə isə Respublikan Əməkdar Müəllimi adına layiq görülən Məhərrəm İsmailovdur. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Xoş bir daha sizi bu bayram münasibətlə təbrik edirik. Bugün sizin gününüzdür və biz də düşündük ki, elə bugün də sizin özünüzdən belə desək, öz əməkdaşlarınızı, öz həmkarlarınızı təbrik etməniz daha da uyğun olar. Çox sağ olun. İlk növbədə icazənizdən Azərbaycan Respublikasının kənd əməkçilərinin bütün hər birini təbrik edirəm. Və ən başta demək istəyirəm ki, həmişə kənd əməkçilərinin yanında olan, Respublikanın digər sahələrinin inkişafında önəmli xidmət olan bizim cənab prezidentə minnətdarım bildirmək istəyirəm. Çünki 2008-ci ilin oktyabrın 9-undan verildiyi sərəncama uyğun olaraq hər il noyabr ayının 1-də kənd əməkçiləri günüdür ki, bu münasibətləndə bir daha bütün kənd əməkçilərimizi təbrik edirik. Biz də həmin təbriklərə qoşuluruq. Hər zaman iş başında olasınız. Çox sağ olun. Çünki hər il, ildən ilə ümumiyyətlə Azərbaycan kənd təsərrüfatı da inkişaf edir. Biz ötən verilişimizdə, yadındadırsa, bu aya olan, 2017-ci ilin noyabr ayına qədər olan müddətdə görülən işlərdən danışdıq. Əldə olunan gəlirlərdən danışdıq, məhsuldarlıqdan danışdıq və bugünkü gündə də sizin peşə bayramınızı qeyd etməyiniz demək olar ki, yəni bunu bir daha sübut edir ki, Azərbaycanda kənd təsərrüfatında çalışan işçilərin əməyi də dəyərləndirilir. Əgər bugün sizə məxsusdursa, siz qeyd edirsinizsə və təbii ki, sizin gördüyünüz iş də təbii ki, göz önündədir. Bunu hər kəs, hər bir azərbaycanlı görür. Bəli. Ümumiyyətlə, Azərbaycanda qeyri neft sektoru son illərdə, ələ xüsus vurğuluyuram, inkişaf, yüksək yönümlü inkişaf xəttini seçibdir. Aqrar sahədə yenilikləri olur və inkişaf da danılmazdır, qaçılmazdır. İstər 2003-cü ildə, istər 2011-ci ildə, istər 2016-cı illərdə verilən qərarlar, təsdiq olunan qanunlar, onu deməyə sübut edir ki, bu sahədə inkişaf qaçılmazdır və danılmazdır. Biz bunu dana bilmərik, aqrar sahədə xüsusi inkişaf var. Və bu yeniliklər nələrdən ibarətdir? Çox sağ olun, çox düzgün məsələ qoyursunuz. Mən xatırlatmaq istəyirəm ki, son dövrlərdə, xüsusən cənab prezidentimizin kənd təsərrüfatı sahəsi, aqrar sənaye kompleksinin inkişafına dair verdiyi qərarlar çox önəmli qərarlar. Bəli. Bu qərarlar kənd təsərrüfatının bütün sahələrini əhatə edir. Hal-hazırda kənd təsərrüfatı sahəsi inkişaf xətti üzrədir. Mən bir faktı qeyd eləmək istəyirəm ki, dünənləri o ümumi mətbuatda məlumatdan hər gün biz o məlumatları izləyirik. Acizə keçən müvafiq dövrü ilə bu ilki dövr arasında pambıq istehsalı 3,4 dəfə artırılmışdır. Bu, digər məhsullara da aiddir. Bunların ən başlıca səbəbləri ondan ibarətdir ki, ölkənin böyük dəstəyi vardır aqrar sahəyə. O cümlədən kadr potensialının artırılmasında, kadr potensialının mütəxəssislər, gələcək mütəxəssislərin yetişdirilməsində önəmli bir məsələdir. Mən qeyd etmək istəyirəm ki, vaxtı ilə bizdə götürsək, məsələn, hal-hazırda mənim rəhbəri elətdiyim fakültədə 4-cü kurs aqronom ixtisası üzrə, aqronom istiqaməti üzrə, deməli, sırf aqronom ixtisası 4 nəfər tələbə təhsil aldığı anda, birinci kursumuza qəbul olan tələbənin sayı 75 nəfərdir. Bəli, bu özü göstərir ki, özü göstərir ki, bəli, özlüyündə. Bu inkişafda həvəsi gətirir. Dövlətin böyük dəstəyi var. Və xüsusən qeyd eləmək istəyirəm ki, bizim Aqrar Universitetdə 11 ixtisas üzrə yalnız dövlət hesablı. Yəni, dövlət bunun bütün xərcini öz üzərinə götürməklə, tələbələrə təqaüd təyin etməklə böyük önəm vermişdir ki, tələbələrin böyük maraqla bu ixtisasa gəlirlər. Və bu ixtisas üzrə olan tələbələrimizi biz çalışırıq ki, günün tələbləri səviyyəsində mütəxəssis kimi yetişdirək. İndi mən növbəti suallarda mən bu məsələlərə cavab verəcəm. Bizdə əsas tədris indi interaktiv üsulla aparılmaqla tələbələrə əyanliklə bu tədrisin keçirilməsi əsas məsələ qoyulubdur. Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Prof. İbrahim Cəfərovun
gərgin əmək sayəsində bu məsələlər öz əksini tapır. Bizim universitetə demək olar ki, hər gün xarici ölkələrdən, Respublikanın digər yerlərindən qonaqlar daxil olur. Vaxtı ilə biz elə ola bilərdik ki, ayda bir dəfə qonaq gələrdi ya gəlməzdi. İndi artıq bu ənənə halını alıb deyərdim ki, hər gün bizə digər ölkələrin nümayəndələri gəlirlər. Və bunlar bu tədrisin keyfiyyətinin yaxşılaşdırılmasında ən önəmli məsələlərdən biri odur ki, hörmətli nazirimiz, Kənd Təsərrüfat Naziri Heydər Əsədov son 2 ildə 15-ci sentyabrda bilavasitə qəbul olunan tələbələrin təbrikini özü gəlmişdir. Bu illəri bu tədrisinin başlanğıcında hörmətli nazir xarici ölkə səfirləri və səfirliyin nümayəndələri ilə 11-dən artıq ölkənin nümayəndələri ilə tələbələrin təbrikdən gəlmiş və yeni tədris bazasının açılışında olmuşdur. Tələbələrimizin tədrisi günün tələbləri səviyyəsindədir. Mən bunu çox ürəklə deyirəm və bunu gələn insanlar hər bir kəs öz gözü qarşısında görür və bizdə tələbələrin tədrisi ilə bərabər olan yaşayış səviyyəsinin yüksəldilməsi. Bizdə yeni tələbə evlərinin, biz ona hansı ki yataqxana deyirdik, ancaq bizim şərait, elə bir layihə hazırlanıb ki, bu Respublikanın digər ali məktəblərində yoxdur. Azərbaycan Dövlət Aqrar Universitetində bu layihə yerinə yetirilir. Artıq cənab prezidentimizin keçən il Gəncəyə səfəri çərçivəsində həmən o tələbə evinin biri açılmışdır ki, orada 515 nəfərə yaxın tələbə yaşayır. Və bu özü böyük bir rəqəmdir. Bəli. Həm də dəstəkdir, bu sahəyə olan marağı daha da artılmağa köməkdir. Bəli, xanım. Deməli, burada belə bir şərait vardır ki, 3 otaqdan başqa bütün tələbələrimiz 2 nəfərlik otaqlarda qalır. Cəmi 3 nəfər otaq var ki, orada 3 nəfər yaşayır. Hər otaqda 3 nəfər. Qeyd elədiyim kimi, burada bütün kommunikasiya xətləri, xidmətləri otağın içərisindədir. Ona görə də biz bunu tələbə yataqxanası yox, bu tələbə evi adlanır. Düzdür. Və eyni zamanda... Belə bir yerə yataqxana demək doğru olmazdı. Bəli. Ev daha uyğundur. Sizi inandırım, məsələn, orada tələbə üçün hər bir şərait vardı. Onun həkimi, fitness klubu, kafesi, deyərdim ki, hər bir şey, qadın bərbəri, kişi bərbəri, mağazası, yəni bütün bu mövcudun kitabxana, hər bir şey mövcud olduğuna görə bu demək tələbə evi adlanır. Hal-hazırda ikinci böyük bir belə tələbə evi artıq hazırdır. İnşallah cənab prezidentimizin Gəncəyə səfəri çərçivəsində yəqin ki, bizim bu tələbə evimizdə açılacaq. Tələbələr üçün hər bir şərait demək olar ki, yaradılıbdır. Sizin deməyinizdən artıq mən onu ev yox şəhərcik kimi təsvir edirəm. Tamamilə doğrudur. Belə deyək də, şərait yaradılıb onlar üçün. Əsas iş öz üzərlərinə düşür ki, gələcəyin savadlı kadri kimi yetişsinlər. Siz onlar üçün hər bir dəstəyi də verirsiniz, şəraiti də yaradırsınız. İnsan özündən də təbii ki, çox şey asılıdır. Və əldə olunan məlumata görə Azərbaycan Dövlət Aqrar Universiteti 2016-2017-ci tədris ilində 1370 yer müsabiqəsi çıxarıb. Bəli. Və bunlardan 1265 yer Azərbaycan bölməsi, 105 yer isə məhz Rus bölməsinin payinə düşüb. Bəli. Bu da ötən illə müqayisədə haradasa 95 yer, yəni 8,2% çox artım deməkdir. Bu göstəricinin özü də onu göstərir ki, Azərbaycanda aqrar sahə nə qədər inkişaf edir. Və mən bir az istərdim danışaq universitetin beynəlxalq əlaqələrindən. Çünki bildiyim qədərilə universitetin tələbələri digər ölkələrə həm belə deyək də, kurslara göndərilir və yaxud da elə həmin universitetdə təhsillər də təmin olunur. Bu haqda danışaq bir az da. Tamamilə doğrudur, xanım. Ümumiyyətlə, mən tədrisin təşkilində maddi texniki bazanın yaradılması prinsipinə əsas önə gətmək istəyirəm. Aydın məsələdir ki, bütün bu işlərin görülməsində böyük dövlət dəstəyi vardır. Və həmən siz buyurduğunuz xarici ölkələrdə təhsil, müəllimlərimizin orada təcrübə keçməyi, bunun hamısı dövlətin bizə göstərdiyi qayğı sahəsində həyata keçirilir. Belə ki, tələbələrimiz müxtəlif proqramlar çərçivəsində xarici ölkələrdə təhsil alırlar. İstər bakalavr, istər magistr, istər doktorantura sahəsində tələbələrimizin daimi xarici ölkələrlə böyük əlaqə yaranmışdır ki, bu əlaqə nəticəsində də onlar öz təhsillərini, innovativ üsulların öyrənilməsini və tədbiqini gəlib, məsələn, bunları yerinə yetirirlər. Bundan başqa, professor müəllim heyətimizin
xeyli hissəsi hansı ki xarici ölkələrdə öz təcrübələrini keçir və eyni zamanda xarici ölkələrin tələbələri artıq bizdə məsələn 20-yə yaxın xarici tələbə vardır. O cümlədən Aqronom fakültəsində məsələn qardaş Türkiyə Respublikasından deyək ki tələbə gəlmişdir, özü qız tələbə. Böyük maraqla və eyni zamanda qiyabi təhsil bölməsində təhsil alan xarici tələbələrimiz vardır ki, bu da böyük mahiyyət, əhmiyyət kəsb edir. Bilirsiniz, qarşılıqlı münasibət şəraitində aparılan hər bir işin mütləq və mütləq xeyri vardır tədrisin keyfiyyətinə. Bizim tədris bazasında demək olar ki, bütün dərslərimiz ixtisaslar üzrə əyanliklə tədris olunur. Əyanliklə tədris olunması üçün bunun bazası olmalıdır. Bax, hökumət qayğısı olaraq bu bazalar artıq demək olar ki, bütün hamısı mövcuddur. Məsələn, götürsək bu yaxınlarda bizim, baxmayaraq ki, mən Aqronom fakültəsinin dekanıyam, mən istəyirəm ümumi məlumat verəm. Buyurun, buyurun. Deyək, heyvandarlıq sahəsində 20 başlıq cins mal qara ilə ferma mövcuddur bizdə. Hansı ki, belə deyək ki, bu bütün beynəlxalq şəraitə uyğun olaraq. 4 baş, məsələn, cins atımız saxlanılır ki, onların da müasir şəraitdə. Balıqçılıq, arıçılıq, töyüqçülük, bildirçin və eyni zamanda bizim sahə üzrə yeni paniklər yaradılır ki, həmən paniklərdə biz həm tələbələrin öyrənilməsini təşkil edirik. Eyni zamanda əldə edilən məhsulun satışını təşkil edirik. Universitetin rektoru məsələn xüsusən olaraq texniki işçilərə böyük qayğı göstərir. Həmən o saydığım laboratoriyalardan, deyək ki, yaradılmış bazadan istehsal olunan məhsulla birinci növbədə bizdə o xidmət sahəsində qulluq edən insanların, müəllimlərin hamısının təminatını ödəyir. Və ən əsas prinsip ondan ibarətdir ki, gənc müəllimlərə böyük qayğı göstərilir. Ümumiyyətlə bütün müəllimlərə qayğı göstərilir. Amma xüsusən gənc müəllimlərə cənab rektorumuzun elmi şurada qəbul olmuş qərara əsasən onların xaricidir. Xüsusən ingilis dili öyrənilməsi üçün vəsait ayrılıbdır ki. Bu, məsələn, digər universitetlərdə mən belə bu söhbətləri eşitməmişəm. Yəni, bu dərəcəyə qədər hər bir müəllimə, hər bir işçiyə böyük qayğı var. Və bu qayğı nəticəsində də gələcək mütəxəssisin yetişməsində həmən insanların bütün gərgin əməyini özləri sərf edirlər ki, məsələn, gələcəkdə bu mütəxəssisdə yüksək dərəcədə yetişsinlər. Heyvandarlıqdan bəhs etdiniz. Bu işdə fikrimizə süni mayalanma mərkəzinin yaradılması dünyanın ən mütərəqqi təcrübəsindən faydalanmağa imkan verir. Yəni 2014-cü ildə bildiyiniz kimi Göygöl rayonunda cənab prezidentimizin sərəncamı ilə yaradıldı və bu da bu sahəyə olan marağı və inkişaf xəttini seçməsini bir daha təsdiq etdi. Yəni inkişafa doğru gedən yolda bu da bir atılmış yeni və belə desək möhtəşəm adımlardan biri idi. Tamamilə doğru buyurursunuz. Cənab nazirimiz, onu demək istəyirəm ki, sözün əsl mənası dinamik bir insandır. Bəli. Bunu biz kənd əməkçilərinin, o bizə gələnlərin və eyni zamanda öz gözümüzə gördüyümüz bir zamanda bunu tam duyuruq. Sizi inandırım, dəfələrlə Kətçəz nazirimiz səfər etmişdi bizim Aqrar Universitetə və deyək ki, o siz qeyd elədiniz Göygöldə yaradılmış süni mayalanma mərkəzinə. Həmən süni mayalanma mərkəzinin biri də bizdədir ki, bəli. Bəli, bu deməli sentyabrın 15-də həmən süni mayalanma mərkəzinin açılışı oldu və qeyd etmək istəyirəm ki, bir neçə laboratoriyalar, xüsusən xarici ölkələrin nümayəndələrinin cəlb edilməsinə əlaqədar dövlət dəstəyinə uyğun olaraq laboratoriyalar açılmışdır. Bax, bizim özümüzdə fakültəmizdə Yaponiya dövlətinin demək təşəbbüsü ilə yaradılmış yeni toxumçuluq laboratoriyası var ki, bəli. Ən müasir laboratoriya adlandırmaq olar. Bundan başqa, Respublikada mövcud olan 11 torpaqşünaslıq agrokimi istiqaməti üzrə laboratoriyanın biri bizdədir. Şəxsən cənab nazirin özünün təşəbbüsü ilə yaradılıb ki, tələbə həmən laboratoriyada tam mütəxəssis kimi yetişib, bütün Azərbaycanda yaradılmış 11 laboratoriyada işləməyə tam demək olar ki, layiq bir vəziyyətdə, mütəxəssis vəziyyətində gedib o laboratoriyalarda tədbirini görür. Və bir məsələni də qeyd etmək istəyirəm ki, son dövrlərdə aparılan bu işlər, bu onu göstərir ki, mən böyük ümidvarlıqla bunu demək, qeyd eləmək istəyirəm. Bir neçə ilə, deyərdim ki, 2 ilə, 3 ilə aqrar mütəxəssislərlə təminat, yüksək ixtisaslı aqrar mütəxəssislərlə təminat Respublikada öz əks sədasını verəcəkdir. Düzdür.
Bir məqama toxunmaq istəyirəm. 2016-2017-ci tədris ilində artıq aqrar sahəyə yeni ixtisaslar daxil edilib. Bəli. Bu ixtisaslar, ötən, yəni köhnə ixtisaslarla bağlı da məlumat verin və yeni hansı ixtisaslar daxil edilib, bunu da bilək. Deməli, bizdə ənənəvi ixtisaslar vardı ki, bu ixtisaslar o müəyyən səbəblərdən Sovet hökumətinin o dağıldığı dövrdə bu ixtisaslar bağlanmışdı. Məsələn, xüsusən bu ixtisaslar bitki mühafizəsi sahəsində, bağçılıq, yəni burada meyvə tərəvəz üzümçülük ixtisas sahəsinə, şərabçılıq ixtisas sahəsinə, artıq növbəti ildə bu ixtisaslar üzrə qəbullar başlanılır. Və bir il əsas yeniliyi ondan ibarətdir ki, ümumiyyətlə, Aqrar Universitetin tarixində ilk dəfə olaraq aqronomluq sahəsində ingilis dili qrupu yaradılmışdır. Rus dili qrupu vardır və o rus dili qrupları gedir. Ancaq ingilis dilində olan ilk qəbulumuzu biz bir keçmişik. Demək olar ki, ora 15 nəfər tələbə qəbul olunub. Biz ümid varıq ki, gələcəkdə bütün beynəlxalq istiqamətdə bu qrupun tələbələri də öz, ətər deyərlər, qazandıqları bilikləri daha mükəmməlləşdirib. Respublikamız üçün kənd təsərrüfatı mütəxəssisinin hazırlanmasında özləri də iştirak edəcəklər. Bəli. Siz öz universitetinizdən bəhs etdiniz. Bəs ümumən ölkədə aqrar sahə ilə bağlı olan kadr hazırlığı sayəsində olan yeniliklərmi deyim, aparılan təhsilmi deyim, sizi qane edirmi? Bir təhsil insanı, bu sahədə olan bir insan kimi sizin fikirlərinizi bilmək istərdik. Mən bir mənalı olaraq bu dəqiqə demək istəyirəm ki, yaradılan təhsil bazası, bəli, dövlətin qayğısı, xüsusən Kənd Təsərrüfat Nazirliyinin bizə göstərdiyi qayğı, bizə qayğı və bizim universitetin daxilində rektorun rəhbərliyi ilə aparılan işlər ona əsas verir ki, sözün əsl mənasında hazırlanan mütəxəssislər, öz bəhrəsini yaxın mən qeyd elədiyim kimi illərdə verəcək. Və bu günlər biz tədrisin əsas prinsipi olan əyanlik prinsipinə qurulmasına çalışırıq. Bəli. Yəni, ixtisas üzrə, xüsusən istehsal sahələri üzrə ixtisaslaşan tələbələrimiz bilavasitə öz dərslərini, demək olar ki, böyük əksəriyyətini tarlada, sahələrdə keçir. Çox gözəl. Çünki bilirsiniz, aparılan o mühazirə mətnləri də interaktiv üsulla aparıldığı üçün orada, məsələn, ümumi məsələlər qeyd olduqdan sonra o praktiki laboratoriya dərslərində bu dərslər bilavasitə əyanlıqla keçirildikdə daha böyük effekt verir. Bax, bugün bu səviyyədə Aqrar Universitet tədris aparılır. Mən də bir fikir sizinlə bölüşmək istəyirəm. Hər bir şeyin nəzəriyyəsi önəmlidir. Amma sizin də sözünüzdə qüvvət olaraq onu bildirmək lazımdır ki, praktikada bu işdə öz sözünü deyir. Tamamilə doğru. Və aqrar sahədə bu sahələr içərisində, belə desək, ilk sıralarda dayanır. Aqrar sahədə praktikaya böyük önəm var. Böyük önəm var və hər zaman bildirilir ki, hər zaman biz bunu görürük, oxuyuruq, baxırıq. Dövlət hər zaman kəndlinin yanındadır. Tamamilə doğru. Və qərarlar qəbul edilir, istər subsidasiya, istər güzəşli kredit, yardımlar. Bəli. Və hər gündə bu qərarlar yenilənir, hər gündə yeni addımlar atılır. İstərdim bu qərarlar barədə, bu yeniliklər barədə söhbət açaq. Tamamilə doğru buyurursunuz. Belə bir məsələ var. Adicə kənd əməkçisi torpağı hazırlanmasından tutmuş yığımına qədər. Bəli. Demək olar ki, bütün məsələlər dövlət qayğısındadır. Və dövlətin köməyi əhatəsindədir. Və xüsusi, deyək ki, xüsusi cənab prezidentimizin fındıqçılıq, baramaçılıq, şərabçılıq və digər sahələr, sitrus meyvələr sahəsində apardığı, o verdiyi qərarlar və yerinə yetirilən işlər bu onu göstərir ki, doğrudan da gələcəkdə Azərbaycan öz ərzaq təhlükəsizliyini gözləməklə bu proqrama uyğun olaraq bir ölkənin təminatını, etibarlı təminatını yox, ixracatçı bir ölkəyə çevriləcəkdir. Bunu biz müəyyən sahələrdə görürük. İstixanalarda yetişdirilən, xüsusən deyək ki, məsələn, pomidor, xiyar, badımcan, biber və digər bitkilər üzrə.
bizim ölkədən bildiyiniz kimi nə qədər ixrac olunur. Və biz də cənab prezidentinə məqsədi ondan ibarət ki, o valyuta ehtiyatının ölkəyə axımını kənd təsərrüfat sahəsi üzrə qursun. Sözün əsl mənasında bu işlər günün tələbləri səviyyəsində gedir. Ancaq bunun daha yaxşı nəticə verməsi üçün bir neçə ilə deyək ki, ehtiyac var. Mən sözümün əvvəlində qeyd elədim ki, keçən ilin müvafiq dövrü ilə bu dövrdə adicə 3,4% pambıq istehsalında artım var. Və bir məsələ də aydındır ki, bu kənd əməkçilərinin zəhməti doğrudan da çətin bir vəziyyətdə yerinə yetirir. Aydın məsələ ki, bu iqlim şəraitinlə, torpaq iqlim şəraitinlə asılı olaraq yerinə yetirilir. Mən deyərdim ki, bu günləri sözün əsr mənasında cənab prezidentimizə bir daha minnətdarımı bildirirəm ki, bu günün qeyd olunması xüsusi qeyd olunmalıdır. Belə bir deyim var, hər hansı mütəxəssisin ola bilər ki, bir-birinə işi, məsələn, bir dəfə düşdü. Ancaq kənd təsərrüfat mütəxəssisləri belə bir neymətlər bolluğu istehsal elədiyi dövrdə biz belə bir xoşbəxt insanlarıq ki, özümüzü belə xoşbəxt sayırıq ki, hər bir insanın gündə 3 dəfə bizə işi düşür. Bəli. Onların, yəni qida təminatında düzdür. Doğrudan da bizim əməyimiz var. Biz unutmayaq ki, məsələn, məhsulun yetişdirilməsində 40 dərəcə istidən, 40 dərəcə istidə də orada məsələn deyək ki, həmən kənd təsərrüfat mütəxəssisləri çalışır və eyni zamanda soyuq bir dövrdə də bu çətin bir sahədir. Amma bu çətin sahənin belə qarşıya çıxmasında doğrudan da son dövrlərdə inanın ki, mən çıxışımda dedim, hər gün bizə qonaqlar gəlir. Hər gün, məsələn, elə olur ki, 2 dəfə, 3 dəfə digər qonaqlar gəlir. Xüsusən sahibkarlar son vaxtlar, məsələn, bizlərə deyək ki, axını çoxalıbdır. Sonra aparıcı şirkətlər var. John Deere şirkətinin xüsusi otağı yaradılıbdır. Gilan Holding'in böyük bir otağı yaradılıb, eksperimental qrup yaradılıb, hansı ki, noyabrın Allah qoysa ayın 6-sından 7-sindən sonra o eksperimental qruplar deməli başlayacaqlar tədrisə həm 3-cü kursumuzda, həm 4-cü kursumuzda bu məsələlər təşkil olunubdur. Artıq vaxtımız da yavaş-yavaş sona doğru yekunlaşır, az bir zamanımız qalıb və son olaraq biz istədik bu mövzudan ətraflı danışaq. Tələbələr boş vaxtlarında nə ilə məşğuldurlar? Və onların təhsildən sonraki işlə təminatı. Bəli. Çox önəmli məsələyə müraciət elədiniz. Deməli, tələbələrin birinci asitə vaxtının təşkili ondan ibarətdir ki, bizdə əsaslı kitabxanalar çoxdur ki, hansı ki, tələbə... Mütaliə əsasdır. Tələbə bu dərsinə hazırlaşması üçün bu kitabxanalarda bizim idman zallarımız vardır ki, və yeni yaranmış həmən yataqxanada olan fitness klubda açıq idman meydançalarımız mövcuddur və eyni zamanda tələbələrin bu kənd təsərrüfat istehsalının deməli istehsalın mexanikləşdirilməsi korpusunda indi ora həmən onun arxası hissəsində böyük bir park yaranmış ki, orada tələbə kafesi mövcuddur. Və bütün deməli fakültələrdə o cümlədən mənim rəhbərliyim elədim fakültədə tələbələrin asitə vaxtının təşkilində müxtəlif bu bayramların keçirilməsi, ona hazırlıq. Bax, bu kimi tədbirlər həmişə keçirilir. Və sizi ümidvar edirəm ki, sağlıq olsun. Sizlər də bizim universitetə buyura bilərsiniz. Orada öz gözünüzlə görüb gördüklərinizi çəkiliş apara bilərsiniz. Bəli. Və orada aparılan bu tələbələrin asitə vaxtının təşkili, müxtəlif viktorinalarının təşkili, dərnəklərin xüsusən, dərnəklərin, tələbə elmi cəmiyyətin fəaliyyətində olan dərnəklərin təşkili. Özümüzdə bir təəccüb hissi yaradacaqmı? Doğrudan mı məsələn bu məsələ belə mövcuddur? Bax, bir neçə gün öncə bundan qabaq, inandırım sizə müəllimlərin böyük önəmi var ki, hərə sanki yarış gedir ki, neçə tələbə hazırlayacaq. Tələbələrin boş vaxtında bu elmi işlərlə məşğul olmaq və bu idman qurğularında qeyd elədiyim kimi müxtəlif məsələn, bu konsert proqramlarının hazırlanmasında önəmli yerləri vardır. Və işlə təminatda, son dövrdə dekan olaraq mən qeyd etmək istəyirəm ki, müxtəlif yerlərdən sifarişlər gəlir. Sizə bir misal çəkəcəm.
Azersun Holding'in nəzdində olan Green Tech təşkilatı var. Bəli. Vaxtilə tələbələri bizdən məsələn gəlib onların deyək ki, gəldilər. Üzr istəyirəm, təşkilatların adını çəkməyərək də misal çəksək daha yaxşı olar. Buyurun, bundan sonra çalışaram ki, ümumi şəkildə göstərəm. Deməli, orada 350 manat həcmində işə daxil oldular. Hal-hazırda o tələbələr, bir il yarımdan sonra 1700 miqdarında məvacib alırlar. Bəli, çox gözəl. Deməli, bu ondan xəbər verir ki, bəli, tələbə ilk anda, deyək ki, müxtəlif holdinglərə, şirkətlərə gedir və 3 aydan bir bunlara imtihan olmaq şərti ilə bunların əmək haqqında artım olur. Və bu dəqiqə təminatda çoxdur və bizə tələb də çoxdur. Artıq o, deyək ki, ölkəyə gələn o xarici mütəxəssislər vardır ki, sözün açığı, mən bu efir vaxtından istifadə edib qeyd eləmək istəyirəm, onlar müxtəlif səbəblərdən bizi həmən bu istehsal sahələrinə buraxmaq istəmirdilər. Ancaq bizim tələbələrimiz, o hazırlanan mütəxəssislərimiz özünü o dərəcədə göstərdi ki, İndi qeyd elədiyimiz kimi ali şirkətlər olan şirkətlər bizim mütəxəssisləri məsələn hamısını gəzirlər. Və biz ümid varıq ki, növbəti illərdə də o bizim buraxılışımız olan bakalavr, istər magistr səviyyəli tələbələrimiz hər bir yüksək dərəcə işdən təmin olunacaqlar. Əvvəl işlə təmin olunmadan bəhs etdik və bir şey də qeyd etmək lazımdır ki, 1,5 milyon insan hazırda bu sahədə fəaliyyət göstərir. Bəli. Və bu da işsizliyin qarşısının alınmasında ən gözəl belə desək yollardan biridir və yeni günü-gündən yeni zavodlar açılır bu sahədə, günü-gündən yeni inkişaf xətti seçilir, günü-gündən irəliləyişlər olur və bu da özünü işsizlik probleminin aradan qaldırılmasında büruzə verir. Çox sağ olun. Bu fikri qeyd elədiniz, yada saldınız. Bəli. Kənd əməkçilərimiz indi mən bayaq da qeyd elədim, bu pambığın acizə deyək ki, istehsalının artması. Bəli. Siz indi təsəvvür eləyirsinizmi, orada nə qədər kənd əməkçisi məvacib alır, öz ailəsinin, məsələn, təminatını ödəyir. Bir daha mən cənab prezidentə minnətdaram. Bəli. Cənab prezident bu sahələri, bu məsələləri öncədən görərək bu məsələləri həməşə qarşıya qoymuşdu, bu qərarları, sərəncamları vermişdi ki, doğrudan da Respublikamızın kənd əməkçiləri İşlə təminatı yüksək səviyyədir. İşsizlik demək olar ki, yox səviyyəsinə gəlib çatır. Bəli. Ona görə də mən bir daha fürsətdən istifadə edib, bütün bu, yenə deyim, cənab prezidentimiz başda olmaqla bu işə əziyyət çəkən insanlara minnətdarım bildirmək istəyirəm. Bəli. Biz də vaxtdan istifadə edib bir daha kənd təsərrüfatı işçilərinin peşə bayramını, sizlərin bayramınızı təbrik edirik və hər zaman iş başında olasınız deyirik. Qonağımızı bir dəqiqə, bir daha tamaşaçıların diqqətinə çatdıraq. Azərbaycan Dövlət Aqrar Üniversitetinin Aqronomluq Fakültəsinin dekanı. 2010-cu ildə tərəqqi medalı ilə təltif olunmuş, 2016-cı ildə isə Respublikanın əməkdar müəllimi adını alan Məhərrəm İsmailov bugün bizimlə idi və bu sahədə olan yeniliklərdən, bu sahə ilə bağlı olan bəzi məsələlərdən söhbət açdıq, maraqlı söhbət alındı. Buna görə sizə öz təşəkkürümüzü bildiririk və dəvətimizi qəbul etdiniz, bugün bizimlə oldunuz və mən düşünürəm ki, bununla bağlı, bugün önəmi ilə bağlı sizlərdə tədbirlər keçirilir və ona görə də siz bu yoğun iş saatindən istifadə edərək bizi də yaddan çıxartmadınız. Buna görə öz xüsusi minnətdarlığımızı sizə bildiririk. Çox sağ olun. Və təəssüflər olsun ki, efir vaxtımız sona yaxınlaşır. Və biz istərdik ki, sizə daha çox suallarla müraciət edək, sizin cavablarınızı öyrənək, amma nə edək? Müəyyən bir vaxt çərçivəsində fəaliyyət göstəririk. Və biz də sizin təklifinizi dəyərləndirəcəyik. Xüsusən vurguladım, təhsil rubrikamız var ki bizim, bölgələrimizdə olan təhsil ocaqlarında qonaq oluruq və onların iş fəaliyyətini işıqlandırırıq. Yəqin ki, elə əməkdaşımız Namik də bu mövzunu işıqlandıracaq və biz olmasaq da o sizlərlə bir arada olacaq, ən maraqlı məqamlar çəkilib, yəqin ki, efirdə yayımlanacaq. Təşəkkürlər bir daha. Çox sağ olun, dəvətiniz üçün mən də sizlərə minnətdaram, xüsusən şirkətin bütün əməkdaşlarına minnətdaram. Sağ olun ki, hər zaman digər o günləri qeyd elədiyiniz kimi bu günləri də o kənd təsərrüfatçıları günü qeyd edirsiniz. Mən bir daha üzümü tutaraq bütün kənd təsərrüfat işçilərinin hər birinə can sağlığı, onların timsalında Azərbaycan xalqına firavanlıq arz edirəm ki, bizim torpaqlarımız işğaldan azad olunsun. Biz heç vaxt onu unutmamalıyıq. Bizim 20% torpağımız işğal altındadır. Bu torpaqlarımız mən inanıram ki, cənab prezidentimiz Ali Başkomandan
İlham Əliyevin rəhbəri altında bu torpaqlar azad olunacaq. O torpaqlarda bizim kənd təsərrüfat istehsalı daha önemli, daha çox olacaq. Təşəkkürlər, çox sağ olun. Fikirlərlə sizə xoş arzularımı. Çox sağ olun, ən gözəl arzu deyilə bu idi. Sağ olun. Artıq verilişimiz yekunlaşdı, biz sağollaşırıq növbəti efirlərdə görüşmək ümidi ilə. Sağ olun, salamat kalın. Sağ olun.